Sualı size ona göre verdim ki, bizim sabahçı mövzumuz bu olacak. Sabah bütün verişimizi əsr edəcəyiz vətənlər, azad olunmuş torpaqlara qayıdış problemleri. Niye çünki, adı ben dediği kimi, sana adamlar gelirlənirlər, bana zəng edirlər, zəngilanlar gelirlənirlər, laçınlar gelirlənirlər ki, kardeş torpaq alınıbdır. Biz evvela niye koymuşsunuz ki de oranı görək, öz dedemizin babamızın qəbirlərini bir təmizləyək, qayda salaq. Bir ikincisi, qayda iş necə olacaq? Orada kentler hansı qayda salınacaq? İləm Əliyev elə hər dəfə deyir ki, hər şey mən bilirəm, bu da bədvaxtın oğlu elə bir dədəsinin boşluğunu idarə edir. Putin de elə deyir, də Qurban bəy, Putin de. Yox, elə sənin bilmən... Bütün avtoritar rejimlərdə... Belə deyirlər də, əftar. Bilməyin, milləti gətirib salıbdı uçuruma. Məsələn, adamlı deyir ki, mənim dədəmin orada, ya özümün evimin himi qalıb. Mən gedib elə həmin evin himin üstündə, özünün üstündə yeni ev tikmək istəyirəm. Mənim mülküm ne o? Sən mənim mülkümü əmin necə ala bilərsən? Yaxşı, erməni işğal elədi, getdi. Özəlləşdirib kupçası məndə, çıxarışı məndə var. Bu torba mənimkidir. Sən mənim neyi muhara aparırsan, bunu necə edəcəksən? Bütün bunlar hamısı xalqına məsləhətləşilməlidir. Hər bir xalqın, hər bir nəvim regionu, rayonu özünün bir yaşam tərzi var. Adət ənənəsi var. Şəhərsalma mədəniyyəti var. Kəssalma mədəniyyəti var. Sən zorla xalqın o mikro həyatını dəyişdirə bilməzsən, dağıda bilməzsən ki. Çox böyük problemlər var. Ona görə də bizim Qarabağlı qardaşlarımız mənə təşkil ediblər ki, mütləq bazar günü sabah bu məsələni biz gündəmə eləyək. Əlbəy, sizə vaxt olsa qaş qoşu sözü deyərsiniz. Kim burada nə problemlər görür? Ki, Azərbaycan hakimiyyəti də indidən öz işin bilsin. Ola bilsin ki, İləm Əliyev hesab edir ki, bu da növbəti bir korrupsiya yeri açılıb. Azərbaycan əskərinin Türkiyənin köməyi ilə azad olunur torpaqlar. Bunlar üçün yeni bir gəlir mənbəyə kimi baxırlar bunlar. Vətən, bunlar vətən kimi baxmırlar axı. Hətta həyatsızcasını bir gədən öyrətmişdilər bir dənə arası tarixdən deyirdi ki, sən demək Şuşanı Heydərevin babası salıb. Tız sənin binamız gədə. Ölüb yerə girmirlər, hamamçı oğlu. Sən demə, Şuşa şəhəri salıbmış. Pənayəli xanın görür sən. Pənayəli xanın saldığı yeri də gəlib onu da şərik çıxırlar. Yox, açıq şəkildə həyatsızcasına bunu elədirlər. Utanmadan elədirlər bu şeyi. Deyir ki, bəs araşdırmışıq. Qurban bəy, hətta sizin tanıdığınız müəyyən adamlar, mən sosial, sizin, mənim tanıdığım, sosial şəbəkələrdən tanıdığımız bir plapayına aldanan jurnalistlər, müəyyən adamlar da dedilər ki, o düz deyir. Təsəvvür edirsiniz siz? Şur, mən tanıdım, tanımadım, nə də, amma yaltaqdım. Yox, yəni ümumiyyətlə, iştimaiyyətin tanıdığı adamlar da həmin o saxta tarixçinin təbliğatını tirajlamağa başlamışlar, onu deyir. Var da, namusu itir adamlar, itki alınan, hürən adamlar var da, Azərbaycanda, jurnalistdir, blogeri, o qədər bilirlər var. Mənim əleyhinə, Azafizm əleyhinə gecə gündüz çalışırlar, vuruşurlar. Niyə? 150 qram araq, 150 çox yox. 150 ver, başlasın ağzına narcımağa. Bilirlər qədədir ki, boş edir, fikir vermir. Qurban bəy, ümür istəyirəm, indi sabah bu barədə geniş danışacaq. Yəqin yadınızdadır. Hə? Bizim hörmətli Camal Əhmədov da vaxtında deyil ki, gedək ermənilər orada olanda yadınızdadır. Hə? Amma indi bu insanların hamısı 2 ildir gözləyə-gözləyə qalıblar. Adamların doğmaları rəhmətə gedir. Sabah, İstəyirlər aparıb dədə-baba qəbirstanlığında dəfn eləyələr, icazə vermirlər. Sabah, bundan böyük dəhşət olar. Necə ola bilər ki, Qurban bəy, mən Qubatlıdanım. İstəyir 100 dənə İlham Əliyev, 100 dənə Biden, 100 dənə pis mənada demirəm, Erdoğan. Mənim 500 illik, 1000 illik o kəndi salan babamın kimin nə ixtiyarı var ki həmin o özünün o qoyduğu evi götürüb aparıb başqa yerdə salam. Kimdir ki icra başçı? Kimdir ki prezident? Arabiya qızışanda mən eşitmir. Mənim deyəsə səsim gəlmir ya nədə başa çıxır. Mən qurağısım sən sənə. Buyur, buyur. Qızışanda sən deyəsən saxlamaq mümkün deyil.
Deyirəm sabah, sabah. Mövzumuz sabahdır. Bu gün yox. Sabah hazırlayacağım. Bildim. Dedəniz deyirəm lazım. Özündən müqayyət ol. Allah korusun sizi. Sən bizlərə çox lazımsan. Tamam. Teşekkürler. Tamam. Sevətənlər, değerli dostlar. Sabah saat 21.00'da bizden bir yerdə. Qarabağa qadış problemleri. Bütün Qarabağlara müraciət edirəm. Zəng edin, linki ümumi ictimai yaratacağım. Kim istəyir görüntüyle qoşulsun, kim istəyir WhatsApp'la Qarabağa qadışla bağlı nə problemlə görürsünüz? Arzu istəkləriniz nədir? Təşrifləriniz nədir? Sabah müzakirəmiz bununla bağlı olacaq. Gidəniz xeyrə qalsın. Allah mühəndə onun özü yaşı qoruyun. Sağ olun.